Yaxın Şərqin əsas müharibə ocağı olan Qəzza zolağında vəziyyət gərgin olaraq qalır. İsrailin Nuseyrat qaçqın düşərgəsinə avia zərbəsi nəticəsində azı 5 fələstinli həlak olub. Ötən gün isə İsrail ordusu ilə sözü gedən qaçqın düşərgəsində köçkünlərin sığındığı məktəbə raket zərbəsi indirib. Nəticədə 9 qadın, 14 uşaq olmaqla 40 fələstinli həlak olub. İsrail ordusu döyüş təyyarələrinin bölgədəki BMT-nin yaxın şərqdəki fələstinli qaçqınlara yardım və işlər üzrə agentliyinin məktəbini hədəf aldığını təsdiqləyib. Müşahidəmiz və kəşfiyyat məlumatlarımızla Həmas ərazisindəki bütün siniflərdə qadın və uşaqların olmadığını müəyyən etdik. Bundan sonra oranı vurduq. Bunlar Nuseyratdakı BMT məktəbində gizlənən bəzi terrorçulardır. Onları İsraillərə qarşı növbəti hücumlar həyata keçirməzdən əvvəl məhv etdik. Onların arasında Həmas və İslam Cihad terrorçuları və Nuhba qüvvələri var idi. Bunlar məhv etdiyimiz terrorçulardan bir neçəsidir. Onların bəziləri oktyabrın 7-sində baş vermiş, amansız qətliyamda iştirak ediblər. BMT isə hücumu pisləyib. Qəzzada sadəcə sağ qalmağa çalışan Qəzza zolağının ətrafında bir növ ölüm halqasında hərəkət etməyə məcbur olan insanlar İsrailin hücumuna məruz qalıb. Halbuki bu insanlar təhlükəsizlik axtarışında olan mülki vətəndaşlardır. Ölən fələstinli kişi, qadın və uşaqlar günahsız olsalar da, onlar canları ilə vidalaşdılar. Bu olduqca dəhşətli bir faktdır. Birləşmiş Ştatlar Qəzzada məktəbə hücumla bağlı İsraildən şəffaflıq gözləyir. Bu fikri Dövlət Departamentin mətbuat xidmətinin rəhbəri Matthew Miller deyib. O, İsrail rəhbərliyinin Amerika Birləşmiş Ştatlarından olan həmkarları ilə görüş zamanı əsasən ictimaiyyətə açıqladıqlarından fərqli heç nə demədiklərini diqqətə çatdırıb.